Eyni zamanda ondan sonra telefon durumu, kal durumu, su durumu da bunlar tam da yavaşlıyor. Ben özüm merkezde yaşıyorum. Ben burada sadece peynir yaşıyorum. Yani şöyle neden var. Yani dövlet buna bu ağrıyor. Sadık bilen bile bu mümkün değil. Tüm kütçeleri çekipler bir yumura dönmekler. Duracağız abi. İnşallah Allah koca. Bizim evimizde dışarımız yok. O aşağıların işleri yoktu. Şimdi müraz edilip bize çık çekmeler. Bak bunun da yok dışında. Yok şahımız. Bak o da evimiz orada. Bir de Allah'ım bu boyda ehali yaşıyor. Ölürük buradan aşağı geliyor. He ne gider yol. Cep çıkınca ona ölürük. Çok şey lazım. Burada çıkamadık maşrutlar. Maşrut bir ele. Değer 2000 nete isterler az bize? 2500 maaş isterler. Ben de kilası valiyeyim. 2 gün uşak yıkayacağım. 2500 ben aldım. Eşime gerçi vermem aldım. He barımız. Yani limit bir memurların borcu. Simit agar verdi. Yani bu başkaların baba bu söz öpene bizim yaranıptı. O köyüne deputatların sehlen çağrılığından. Canım sizlerin derdinden sahiden maraklanmıyorlar. Sizlere derdinize şarkı olmuyorlar. Onun yüze de bastık damat bulacaklar. Yani ben de sizin gününüzde ya. Yani sizin gününüzden tam büyülemezdim. Yani ben vahşet bir şey, namide kimi yok. Kimsesizliği kimi vatandaşlık dağıtık. Canım yalandan söz verirler. Bu ne ilgi, bu ne ilgi? Yani söz verenlere inanmayın. Çünkü yalan dağıtıklar. Ancak ki, olan salahatlendir ki, sizlerin şahitini eşitsin. Ad verin. Ve ondan da alana bu işleri bir başa Rezidentimizle emri verici, ay deputatlar, ay memurlar, damatın derdine şarik olur. Her bir defa sıkıyım. Hafızlar olsun ki bu memura bulan sosunu eşittir. Çok hafızlar. Yani indiki bu sessizliğe şeffaflık rol oynamalıdır. Eğer yerli memurlar müdahale eləməsə, inşallah halkın içindən çıxan her bir namizat öz halkına xidmət eləməyə borçludur. Bu birbaşa onun borcudur. Yani bunu biləsin. Və sizin də ki, bir hüquq konusun hüquq başının yapışasız deyilə, yani bu problemləri ona çatdırar. Onun da borcudur ki, bu damadın problemini birbaşa çatdırsın prezidentimizə. Yazıq təhk da. O, indi o gündən məsəl çəkirəm. Bu vəkillərin sərhən işarılığından millət vəkilləri çəkirəm. Cama gedir prezident aparatından aksiya çəkirəm. Bu adam oraya getməmək. O vəkillər vaxtında bu camasının dərzini əlaz edəcək. Yəni bu problemlər olası deyil. Yəni indi bax, gəncəm, dövrəsi tutsa iqtisadi problemləri çoxdur. Amma ona baxmayaraq, müəyyən hər bir şəhərdə müəyyən məmləqdə bu ayrılır. Bu an hamısını birden bire eləmək üçün ama yavaş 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 insanlar ki bunu ölçsünler, pisinler, buranın bizdəsini hesablasınlar ki bu zamanda bu zararlılığını, rahatlığını düzeltsinler. Bu milletin evleri yoktur. Bir de Allah'ın kanunu damalığı gelmiyor. Evi gelirler, yazırlar, gelirler. Onu vermirler. Bura, şehrin içi, onun içinde dinlenmeyin. Serenzan var, mahiye var. Var ola. Bizim kararlıyız. Əgər sizdən kimsə pul istəyirsə, prezidentin bu fərmanlarını, o qanun qaydalarını çıxış edib, heç bir vətəndaşdan pul alamamalıdır. Tikilən evlərin hamısı sənədləşməlidir. Yəni bu birbaşa prezidentin göstərişidir. Bu məmurlar da ona əməl eləməlidir. Güclü rüsum kəsilmək indi vacibdir, hamı üçün.
indi en kanun hamdur. Amma əlavə ki, sizdən kim ki polis isə, toplama bilir, siz onu verin, qatı verin. Toparlanın, kimin ki evin sənədi yoxdur. Amma məsəl ki, millət vəkili gəlib sizə birbaşa onun borcudur bunun. Hər bir vətəndaşa o xidmət eləməlidir, bir mənalı xidmət. İnşallah işimiz də düzələr, gedərik hamı toparlanırıq. Heç bir qəbir pul lazım deyil. Onların o birbaşa işləri ki, damadı təmin eləsinlər, damadı narazı salmasınlar. Yəni, prezident buna fərman verilir. 15 ildən çox. 15 il seçdiyik əvvəlki deputat. Görürsünüz onları. Partizandır, mənim suyum yoxdur. Qonşulardan çıxaraq su gətirəm, qonşulara deyirsən suyumu kəsəcəm, ona su vermə. Qurmaq yox, qurmaq yox, toz qalsın. Mənim deyirəm imkanım, mən pilotaq qalım. Evim yox, eşiyim yox, yəni şəraksız vəziyyətdə yəni. Sosialda yazıq almayı uşağa, kisah var, Allah haqqı səqə. Allah haqqı səqə. Ne de oturmaz, insan değilim ben. Borçlara da gelip duruyorum. Birincim de suyumuz kurulur. Hemen bak bu arka. İnsanlar gelip duruyor. Nerman, Nerman. Nerman, deyir dedem alıq deyir, Ermənistandan deyir, Yerevandan gətmişəm deyir, Ermənistandan deyir, mən deyir burada deyir, dedənin deyir, Yerevandan. Özü buradadır mı? Ha, bu gündə buradan gedir, əsasə buradan gedir. Bayaqdan qulaq asmadım. Qulaq asan o. Yanında telefon. Deyəz bunu söhbət edər. Aso, ver, su vermir, maddi dörsün, sən çözüm abona verim. Şok bunu kaldırmak lazım. Telefonda olur, çağırın bunu, söyleyin diye. Əsas bizim meyzi millətə nə tək kanadasiya çəkilir, bu çəkilir. Bir dənə nüfkə bu küçək olar. Sadəcə olaraq hesab edib gəlirlər də bunlar. Birdən-birə mümkün deyil. Həm texnika çatmır, həm vəsait çatmır. Amma olacaq. Hər şey düzüldü. Sonu getdirə başa. Heç bir dəqiqə təpə yox idi bizim bu deyib olanda. İndi bizim qatarız bəzi. Bax. Şəhərin ayarında o zavod fikirlər, kanadiyası. Məsələn, orada yerləşir, müəyyən şeyləri orada iş edəmdir. Bu arada hamısı düzələndən sonra yavaş bu hamısı birbaşa gedəcək. Sonra bax avtozavod tərəfi orada bir maşın işləyir. Başda basır. Hər yer bütün Gəncə basar zonası Gəncə şəhəri. Su ilə təmin olunmalıdır. Siz indi bir yaşayırsınız burada. Mən şəhərin köbəndə yaşayıram. Mən şəhərin suyu indiyənə ki, pulla almışam. Yəni, fikrimi çatdıra bildim, amma indi sağ olsun, prezidentimi sağ olsun, bizcə ayrıqsı. Biz saatda 6 manat pul verdik. Belə şey mi olar? Şəmkir, bir ay işlət aldım. Şəmkir çayda, gördüm, götür çayda. Burada, spesialli burada basenlər var. Basenlər var. Yəni ki, su problemimiz olmuyor ya. Yəni, sizinlə bir problem olmuyor. Yəni, biraz səbirli olmaq lazım. Biraz səbirli olmaq lazım. Yəni, seçilən insan da, seçilən millət vəkili də canı çıxıb gəlməlidir bura sizin əvvəzə və sizlərimizə şərik olmalıdır. Yəni, özüm başda olmaq lazım. Biz təkləməkliyə edək, yol, bax, yolumuz gəlsin. Yol olsun, bir dənə də bizim avtobusumuz, marşrutumuz olsun. Bilirəm, bilirəm, mətəbə gedən var, yaxşı gedən var. Əlində ki, sürfə yayda Allahın dostu oradan bura gəlsin, sağda bilirsən. Yayda qalın. Bilirəm, bazaram, başa düşürəm mən sənə. Yolumuz yaxşı, 20 də işləyər bizim marşrut. 20 marşrutların hamısı 14 də gələn bu pasiyasiyan yanında. Bir dənə marşrut, 14 bir dəfə. Buradan belə getsin, bir dəfə də qayıtsın. Nə olar, dünya dağılmasa, 4 niyə gedib? Mandadanın altını fırqanıb gəlir. Yox, oranı yolu keşi asfaltdır, ona görə fırqanı. Buranı asfalt eləsin, nə olar? Bir bizim 4 avtobusun artabana gəlir. Bir dənə bu yoldur. Bizim 4 avtobusun artabana gəlir. Bir insan, bir insan, bir evdə neçə nəfərə işıq verib. Aşağı düşün, aşağı görün, bir evdə neçə nəfərə işıq atarıq. Hələ bir düşün, baxın. Xəbərim var. Bizim skuldur satana, mənim qazı çəkmişəm.
pul verib qaz çəkmişəm. Belə stoykaları az basırsan, stoykanı çoxart. Mənim imkanım yoxdur stoykan. Kraskanı deyirlər yaxşı vurmursan. İncən aşağı kraska vurmuşam. Bax əllərimə bax, kraska vurmuşam. İndi mənim imkanım yoxdur. Hardan alım stoykaları mən basırım? Aşağıdadır bax təzə çəkmişəm. Bulon vurmur. Bax aşağıdadır evim aşağıdadır. Qazımız yoxdur. Yox, mənim qazım yoxdur. Bulon vurmur. Belə stoykaları çoxart, bulonumu da vurar. Şıx yoxdur. Belə sən evdə yaşamısan şıx. Nə stoyka deyirlər? Bax o deyirlər girəklər var. Direk koymuşsunuz deyirler. Mesafesini. Ben kazı da istiyorum. Bak gitmedim kazın gününe. Bak kazı çeken bir. Ne bakanlar geçer. Kalın kalın kurbalı. Benim evim de korku içinde. Kaz daresine diyelim. Kulağla kulakla koyu içine. Eşyatına düşmüş. Oraya iki tane de kurba basın. Allah ne bileyim kim gelir kim gidip bilmiyorum. Ne ola bir aşağı düşün. Bir aşağı düşün görün ne olur. Vəkilin borcu odur ki, birbaşa sizin o haqq sözləriniz ki var, hamısını apasın, o yeri bir yerində düz çatır. Yəni, prezident bunu eşitməlidir. Prezident bunu eşitməlidir, bu camat bu şərəti yaşamamalıdır. Bizim Azərbaycan qadınlarına yaraşmayan şərət, yəni, onunla mən xəcalət çəkirəm. Sizin vəziyyətə baxdım, mən xəcalət çəkirəm. Biz naziriyə məktubda da yazmışıq. Ben İdra Hakimiyyətinin qəbula da getmişik. İndi, bacı, bunlar. Bu inşallah papuçu yığılışın, burada 5 nəfər, 3 nəfər. Siz belə bir problem iş görürsünüz. Bu şərət, bu uşaqlar bizə lazımdır. Bunların gələcəyi var. Düzdüyü qədərəm. Hökumət də bunlara hər üzrə yardım edir. Sadəcə olaraq yerdəki məmurlar bax, bunların problemlərini həll etmək qidarında döyürlər. Eləmək istəmirlər. Hamımız yığışarıq, lap gələk, mən də bir sakin kimi. Sizin bu probleminizi yaşayan, yəni siz dava eləmişsiniz, şahı eləmişsiniz. Sadəcə olaraq haqqınızı tələb eləsiniz, hamınız zaman gəlinərsiniz. İş lazımdır sizə, uşaq böyüdüsün gülü. Hep bu kadar qalırlar, çıxı qalırlar, qazı yox, şığı yox. Gələcək kim olacaqsa, bu şey, millət vəkili yaxışmaq lazımdır, o xütəyini elə mən özüm başda olmaqla. Mən olmasam kimsə olmalıdır, düzdür. Yapışaq onun xütəyinlə ki, canın çıxsın ki, bu damatın şəraitində bax, düzəl. Tələb elə ki, nəinki bu prezident eşib. Prezident də indi qısa sağ olsun, Allah balasını sağlasın. Əmr verir, şərait yaradır, şəffaflıq deyib olsun ki, xalqın sizinlə, insanlar seçilsin ki, xalqın dərdinə yansın. Mən sizlərin birinizəm. Mənlə namizəd kimi danışıram, elə bir, mən də sizin bir qardaşınız. Bax, belə təsəvvür edin. Yəni, sizin içinizdən çıxan bir insan. İş baş tutarsa, mən gəlib yapışacağım o məmurların xütəyindən ki, zəhmət çəkin, gedin o insanların şərait üzrəsində. Yəni, buna mən sizə söz verim. Amma sizə söz verim ki, mən buna bura asfalt çəkəcəm, mən sizə aldatmış olacaq. Kim ki, geyib mən sizə asfalt çəkəcəm, ev çəkəcəm, deməli, sizi aldadır. O, deyən kimi görmüyor sizlər, namizəd deputatlar. İnşallah, indən sonra Allah bu iş baş tutar, görüşərik, tez-tez görüşərik. Çünki mən sizin problemlərinizi bilirəm. Mənim şəhərdə problemlər çoxdur. Yəni, burada yaşamaz. Bu şərətdə, bu o şərəfsizdə inşan yaşamazdır. Başa düşürəm mən sizi, başa düşürəm, amma yerli məmurlarda, o millət vəkillərdə bu işləri həll eləməlidir. Zəhmət çəkib həll eləməlidir. Onun borcudur. Burada nə olur hamı? Bizə oradan qaz vermirlər ki, dövlət çəkməyib o durbanı. Bizim özümüz cibimizdən az çəkmişik, qaz götürə bilməzsiniz. Cibimizdən çəkəndə olar, bura bax, cibimizdən pul verəndə çəkirlər. Amma deyir, dövlət yoxdur. İndi onu bax, rəsmi şəkildə rəsmiləşdirin ki, burada ana xətti yoxdur, müəyyən problemlərlə əlaqədar biz pul veririk, yəni bizə levi qaz çəkirlər. Burası da var, bax da ana xət var. İndi qaldı ki, bura, eşəm, bax gör neçədə nə durma lazımdır bura. Yaxşı qadınam, öş metrajını bir şey deyə bazıya bir...